aşağı boş böyle arada boştan bir geldi. Değil mi? Koç nerede koyun? Hı? Koyun. Koyun. Hı. Tarışamadan da pul verip almıştım. Hı. Demek ben bunu almışam eləmi ki, üçüncü pazar günü senin pazarına çıkardım. Dedem de koyunlar, akşam dedem yanında, dedeme nenem tel haber geldi, şuna bak, özüne bak, gelip içine boşalım. Dedem dedi, hanım, dedim gelip baktı, hanım gel bura bana göz. Gözümü öptüm bana dedi. Pazar günü senin başının üstüne sattım bıraktım yeri. İki boşu, arasından 150 manatdan ödedim ben pul kazandım. Ve hardan almıştın? He? Alanda hardan? Alanda Fərəşəmədən, bu Qarabağlar gəlib getmir, dağlar. Pulu hardan bəs? Pul evdən. Nənəm də ona görə tab eləyir ki, pul aparıb verir bana. Nəyini gətirir mən qazanım. Yaxud məsələn, mənim bura Bakıya qoymurlar gəlməyə ki, pulumuz alım yoxdur, qal bizdən. Bu da fərqli. Mən evdən pulu götürdüm, pulu evdən. Getdim Yorsa. Yors'tan 2 koyun aldım. Pazarda. Dedim bilirdim Yors'ta buradan ucuzdu. Gittim karşıda sattım. Kazancını götürdüm yanıma. Pulu koydun yani. Ha pulu verdim. Ve niye orada? Yorus'ta qara kilsədən ucuzuydu. Ucuzdu aynen. Onu bilirdim ben. Onda orada bazar balacadı yani qara kilsə. Burada balacaydı orada böyle pazar. Yors'ta. Burada ben Yors'a çok şey çoktan çok harp getirmiştim. Bilirdim onu. Böyle elimin kimi bildim ki bunu yaptım. Həm də qiymətdən başqa adam özü təcrübəli olanda yaxşısını alır, gətirir. Yok özün bilirsən ki bunu adı 5 almışam 6'ya satacağım adı. Şimdi 8'e satsın daha yaxşı. Onu bilirdim. Yani ben yanımdaydım, ben o alverişin bize bu uşaqlıqdan La bu eyni qiymət olsa da işi bilən. Şirin müəllim vardı, bir qarın atası. O bize riyaziyyat dərsi deyib. Məndən də əvvəl dostum, sonra ama dava eləmişdik. Demək, mən 6'da 7'de oxuyordum, mənim yenə qoyun vardı, bazarda satırdım. Demək, bu görür mən qoyunu satıram, öz qoyunu satıram. Bu da həmişə qoyun satıram. Bu özü bana göstərmir. Bu ikizləri, mən belə şeydirəm bu ikizləri ki, mən onu görməyim, sərbəst alverimi satırım. Qoyunu satır, pul cibimə qoy, bir çevirində, sen işe yaramaz bana. Sen bu işe ver. Sen işini tapsın diye. Bu buranın ölümüne de ben... Baxıb xoşuna gəlir. Ben eliyip elirdim, hesap bütün son məhter qalırdı. Şöysən bu nə deyil. Böyle pul kazanmaq deyilirdi ha sen. Mənə görə hələ daha qiymət deyirsən, Yorus'da baha ucuzdur. Eyni olsa da o bilən adam gedir oradan yaxşısını alır o qiymətə. Eyni də olsun. Elə burada da o yaxşısını istədiyi qiymətə. Ondan başqa bazarı bilməkdə var. Fikir ver. İndi mən uşağım, Şökət ilə rəhmətli ilə bazara gedirik. Şökət 2 vedrək qatıq götürüb. Arası oldu. Aparıb sənəsən. Bir cəvərində yumurta mənim əlimdə. Gedirik, o qara kisənin kəsə yolu var, oradan gedəndə. Mən yolda gedəndə böyle yumurtanın əlimdə belə. Qızılcıqdan qara kilsəyə. Qızılcıqdan qara, 7 kilometr piyada gedəcəm. Yumurtanın əlimdə nədir? Belə cəvərində sökərim, şuraya yumurtanı sığınarsan, məsdir, bir daha. Bir də nəzər yumurta cəvərəm qarışıq, əlimdən çıxdı getdi. Almanda da bir çox canım. Ciğerin alsın, gələsən. Ay Şökət yanını tökür, neyse təmizləri yarıdan çoxu sınıbdı. Neyse gəldi, böyle danışdı. Demək yanımdadır, mən bilirdim. Bazar günüm, Şökət'in dedim ki, puluma ver, gətir. Yenirsən, puluma ver. Demək bazarın o başında getdim bir çəpizi aldım, çəpiş bilsən. Keçi bala. Bilməm. 7 manat aldım, 8 manat. Çəpizi aldım, getdim böyle 9 manat yumurtanı buldum. Dedim ki, sen Şökət elə, hey yazıq elə.
Bunu mən oradan çıxartdım, mən arxalamadım. Yox, ondan başqa Şöşət ki, rəhmətli özləri bilirdi ki, mən ziyan verəndə məni ancaq. Amma onu eləmişdim o vaxt. Yumurta əlimdən çıxdı ki.